Qoy həmişə günəş olsun sözünün açıqlaması mənə görə hər bir zaman qoy həmişə canımız sağlam olsun deməkdir. Hər dəfə deyirik, immun sistemimiz sağlam olmalıdır, möhkəm olmalıdır. Amma hər kəs də deyirdi ki, əsas can sağlığıdır, immunitet həqiqətən də önəmlidir. Amma siz nə edirdiniz immun sistemin möhkəm olması üçün? Heç nə, çünki heç öyrənmək də istəmirdiniz. Amma bu pandemiya bizə öyrətdi ki, sən demə immun sistem deyilən bir orqanizmin təbii müqavimət gücü varmış və onu möhkəmlətmək üçün bunu etmək lazımmış. Nə etmək lazım imiş? Ümumi hamısını bir yerə topladıqda sağlam həyat tərzi lazım imiş. Bizə sağlamlıq üçün lazım olan hər bir şey. Vaxtında qidalanma, orqanizmin bioritminə uyğun olaraq, bioloji saatına uyğun olaraq davranmaq, yəni sağlam yuxu rejimi, fizika aktivliyi, bol su qəbul etmək və s. və s. Onu mən dəqiqələrlə yox, saatlarca sayaram. Buna diqqət yetirməyən insanlar arasında hələ də əlbəttə ehtinatsız insanlardan söhbət gedir. O statistik məlumatlar var. Əlbəttə deyilənləri də yerinə tam yetirməyən insanlar hələ də görürük. Məsəl üçün, tibbi maskadan burada deyil, burada saxlayıb. Düzgün istifadə etməyənlər, sosial məsafə qorumayanlar və s. Peyvənddən, vaksinasiyadan mən uzağam deyən insanlar olmayacam. Nə olacaq? Covid və Covid-i yoxacaqsan. Çox bəsit. Mən söylədim buradan. Heç düşünməyə də dəyməz. Məsələn, 14 fevral tarixində ümumilikdə 128 yoluxma faktı qeydə alınmışdır və 140 nəfər sağalıb evə yola salınıb. Əfsuslar olsun ki, 2 nəfər Covid-19 dediyimiz bu bəlanın ağırlaşması nədəni ilə həyatını itirmişdir. Bu haqda proqramı yekunda fürsət olsa yenə bəhs edəcəm, söyləyəcəklərim var. Amma bugünkü dəyərli iki həmkarımla bərabər çox aktual iki mövzunu müzakirə edəcəyik. Hansı o qədər aktualdır ki, kimsə ondan sığortalanmayıb. Amma bizi dinləsəniz, fərqinə vara bilərsiniz. Anonslara diqqət yetirək. Bakı Sağlamlıq Mərkəzindən dəvətli uzman terapevt Zakir Quliyev qan azlığından danışacaq. Baş gicəllənmə, iştahsızlıq, üşütmə və s. kimi əlamətlər anemiyadan xəbər verə bilərmi? Bakı Sağlamlıq Mərkəzindən dəvətli terapevt-hepatoloq Ləman Qalimova hepatitlər, onların növləri, yayılma üsulları və müasir diaqnostika metodlarından bəhs edəcək. Hepatitlərin uğurlu müalicəsi necə aparılmalıdır? İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, bir çox zamanlarda səndə qan azlığı var deyib günahlandıran insanlar diqqətli olsunlar və o insanlar ki, onlara səndə qan azlığı var deyilibdir. Həqiqətən qan azlığı nədir? Bir xəstəlikdirmi? Yoxsa hansısa xəstəliklərin əlamətləri sırasında yer alan bir əlamətdirmi? Bundan da bəhs edəcəyik və daha nələr. Bugün studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzindən dəvətli uzman terapevt Zakir Quliyevdir. Xoş gəlmişsiniz. Xoş gördük. Necəsiniz, doktor? Təşəkkürlər, çox sağ olun. Siz necəsiniz? Çox şükür. Çalışırıq yaxşı olaq. Həftəni necə başladıqsa elə də davam edəcəyik. İnşallah. Bugün anemiyadan bəhs edəcəyik. Qan azlığı nədir? Öncə gəlin söylədiyim o suala cavab verək. Bir xəstəlikdirmi, yoxsa hansısa xəstəliklərin fonunda bir əlamətdirmi? Yəni, anemiyadan, yəni qan azlığından bəhs etməmişdən öncə, yəni qanın tərkibində olan əsas molekul olan hemoqlobindən bəhs etmək daha doğru var. Yəni hemoqlobin bizim qanımızda qana qırmızı rəng verən və oksigenin daşınmasında çox önəmli rola sahib olan bir elementdir. Yəni burdakı anemiya dediyimizdə də, yəni qan azlığı dediyimizdə də burdakı hemoqlobinin miqdarının azalması və ya da qırmızı qan hüceyrələri dediyimiz eritrositlərin miqdarının azalmasıdır. Yəni, burada tək başına anemiya xəstəlikdirdən ziyadə daha çox hansısa bir xəstəliyin əlaməti kimi daha çox biz bunu görürük. Yəni, burada anemiya dediyimizdə kişilərdə, 15 yaşından yuxarı kişilərdə hemoqlobin səviyyəsinin 13 qram desilitrinin altında olması, qadınlarda bu rəqəm, 15 yaşından yuxarı qadınlarda və hamilə olmayan qadınlarda 12 qram desilitrinin altında olması, hamilə qadınlarda isə 11 qram desilitrinin altında olması olaraq qəbul edirik biz anemiyanı. Yəni anemiyada dediyimiz kimi, yəni əgər anemiya varsa, bu zaman mütləq altda yatan hər hansısa başqa bir səbəbi araşdırmaqda fayda var.
O zaman gəlin növlərindən danışaq, çünki bunun kifayət qədər çox sayılı formaları var. Yəni, burada anemiyanın bir çox təsnifatı vardır. Burada amma bizim ən çox istifadə edilmiş təsnifat onun morfologiyasına görə, eritrositlərin morfologiyasına görə biz onu təsnif edirik. Burada eritrositlər əgər normal səviyyədədirsə, boyutu, boyu normaldırsa, buna normositər anemiya deyirik biz. Yox, əgər eritrositlərin səviyyəsi, yəni ölçüsü balacalaşmışsa, buna mikrositər anemiya. Yox, böyümüşsə də buna makrositer anemiya deyirik biz. Yəni, buradakı mikrositer anemiyanın səbəbləri nələr ola bilər? Anlamı nədir onun eritrositlərin ölçüsünün böyüməsinə görə? Normalda eritrositlərin ölçüsü 80-100 arasında dəyişir. Əgər eritrositlərin ölçüsü 80-in altına düşərsə, bu zaman mikrositer olur, yəni eritrositlər normaldan daha balaca görsənir mikroskop altında. Yox, əgər MCV dediyimiz, burada göstərici vardır, əsas ona görə baxıb biz buna qərar veririk. Yox, əgər 100-ün üstündədirsə, bu zamanda makrositer anemiyadan bəhs eləmək olar. Yəni, buradakı, dediniz ki, mikrositer anemiyanın öz növləri şeyləri var, səbəbləri var, normositer anemiyanın öz səbəbləri var, makrositer anemiyanın öz səbəbləri var. Bunları alt qruplar altında incələsək, mikrositer anemiyaların ən çox səbəbi dəmir azlığı anemiyasıdır, xronik xəstəlik anemiyasıdır, talasemiyalardır. Normositer anemiyaları isə daha çox qanama səbəbindən, qan itkisinə səbəbindən ola bilər bu anemiyalar. Lösemiyalara daha çox normositer anemiya biz görürük. Makrositer anemiyalar özlərində biz iki qrup altında incələyə bilərik biz. Miyelodisplastik anemiyalar, megaloblastik anemiyalar və megaloblastik olmayan anemiyalar olaraq iki qrupa ayrılırıq burada. Megaloblastik anemiyalara folat turşusu ilə B12 vitamin azlığını misal göstərmək olar. Megaloblastik anemiyalara isə xronik xəstəlik anemiyası, qaraciyər xəstəlikləri, IKG qəbul olunması, eyni zamanda miyelodisplastik sindrom dediyimiz bir xəstəlik var, o. Bunlar da bu qrup altında incələyə bilərik biz. Bir insanda deyək ki, bir qan azlığı var. Əlbəttə, onun tibbi təhsili yoxdur. O bizi izləyir, ekranın arxasında əyləşir və düşünür ki, mənim üçün onun bir fərqi varmı, məndə hansı növ anemiyadır? Demək ki, əlamətləri burada çox önəmlidir. Bəli. Yəni, burada dediniz kimi, hər bir anemiyanın, anemiya bir nəticədir, onu əmələ gətirən səbəbi tapmaq lazımdır. Ona görə də dediniz kimi, buradakı anemiyanın tipini tapıb, ona görə müalicə etmək lazımdır. Yəni, burada anemiyanın əlamətləri, yəni bir çox şikayətlərlə xəstələr bizə baş vura bilər. Yəni, burada bir ümumi əlamətlər, bir də spesifik hansısa bir anemiyaya bağlı olan əlamətlər var. Yəni, ümumi əlamətlərə yorğunluq, halsızlıq, bütün günü yatma istəyi, yaddaşsızlıq, əsəbilik, dırnaqlarda qırılma, saçlarda dökülmə, baş gizəllənmə. Məsələn, bir xəstə var idi, yəni detaylı şəkildə xəstə uzun müddətdir, illərdir baş ağrısından, baş gizəllənmə əziyyət çəkir və bir çox həkimə başvurmuşdu. Yəni, burada çox bəsit sadə biz hemoqlobinə baxaraq, biz onun tək dərmandan, onun baş gizəllənməsi aradan qaldırırıq. Yəni, burada əlbəttə ki, önəmli olan anemiyanın tipini tapmaq, ona görə müalicə yönləndirmək hər zaman daha önəmlidir. Bu arada sosial şəbəkə istifadəçiləri də bizə sualları ünvanlayırlar. Mənə deyilir o suallar. Dəyərli tamaşaçılar, yaza bilərsiniz. Eləcə də təkliflərinizi də istiqamətləndirin. Mən bir daha xatırladacağım. 404-11-30 nömrəsini görürsünüz aşağıda. Bu telefon nömrəsinə zəng edərək sualınızı da canlı efirə səsləndirə bilərsiniz, ünvanlaya bilərsiniz. Biz burada çalışacaq o fürsəti sizin üçün. Amma çox önəmlidir ki, vaxtında müraciət edəsiniz. Həm həkimə vaxtında müraciət etmək lazımdır, həm sualınıza. Çünki vaxt gedir və dəqiqələr sonra əlbəttə ki, bizim o sualı səsləndirmə fürsətimiz olmayacaqdır. Ona görə də indən qan azlığı ilə bağlı suallarınızı gözləyirik. Belə, bir tamaşaçımız sosial şəbəkələrdən söylədim, suallarımız gəlir. Soruşur ki, çox maraqlı hipotireoz var, qan azlığına səbəb ola bilərmi? Çox gözəl sualdır bu. Hipotireoz, bəli, qan azlığına səbəb ola bilər. Özəlliklə də, bəyək dedik, makrositer anemiya, eritrositlərin boyutunun böyüməsinə bağlı olan bir anemiya səbəb ola bilər. Yəni, bu çox gözdən qaçan bir səbəbdir əslində. Məsələn, xəstələr gəlir, hər kəs araşdırılır, amma bir tək hipotireozə baxmaq, qalxana bənzər vəzinin işləməsinə, hormonlarına baxmaq yaddan çıxır. Yəni, burada qalxana bənzər vəzinin səbəbi hipotireoz tapılır, tək dərmanla da. Yəni, bəzən necə olur? Biz anemiyanı deyil də, qalxana bənzər vəzinin hipotireozu müalicə elədiyimizdə qansızlıq, qan azlıq özü otomatik olaraq düzəlir. Ona görə səbəb ola bilər, bəli. Bütün anemiyalar içərisində ən məşhur dillər əzbəri olan dəmir defisitli anemiyadır. Hətta bir çox insanlar fərqinə varmadan belə bunun sadəcə dəmir defisitli anemiyadan
ibarət olduğunu düşünərəkdən məndə qan azlığı var, get bir dəmir preparatı al deyirlər. Aptekə yaxınlaşdığı zaman dəmiri iki formada təqdim edirlər. Dəmir 2-mi, 3-mi valentli olsun, hansını istəyirsiniz. O zaman çaşıb qalırlar. O zaman biz onların buradan elə gəlin ümumi olaraq suallarını cavablandıraq. Dəmir defisitli anemiyanın özəlliyi nədən ibarətdir? Kimlərdir rast gəlinir və hansı əlamətlərlə özünü göstərir? Yəni, cəmiyyətdə gördüyümüz anemiya varın, bəlkə 90%-ını dəmir defisitli anemiya təşkil edir. Yəni, burada dəmir nədir? Dəmir hemoqlobinin tərkibində hemoqlobini əmələ gətirən əsas elementlərdən biridir. Ona görə də yəni, dəmir əgər azdırsa, hemoqlobin azdır. Bu anlama gəlir. Ona görə dəmir defisiti bir müddətdən sonra dəmirimiz azalır, azalır, azalır. Depolarımızda da dəmir tükəndikdən sonra artıq bu anemiyaya səbəb ola bilər. Yəni, dəmir özü ilk başlarda anemiya verməsə də, ona görə də bir sonraki mərhələdə artıq anemiyaya səbəb ola bilər. Yəni, burada, misal üçün, gənc qadınlarda menstruasiya qanamaları ilə birlikdə sürəkli dəmir itirdiyi üçün, burada dəmir defisitli anemiya çox rast gəlinən bir səbəbdir. Eyni zamanda südəmər uşaqlarda, ana südündəki dəmirin kifayətsiz, o bəzən kifayətsiz olması ilə, eyni zamanda verilən mamaların, qarışıq yeməklərinin tərkibindəki dəmirin çox azalması ilə səbəbinlə də, o uşaqlarda, südəmər uşaqlarda dəmir defisitli anemiya ola bilər. Bəzən də uşaqlar, 7-7 yaşındakı gənclər o qədər sürətli inkişaf edirlər ki, amma buradakı inkişafla birlikdə dəmir onun bədəninə yetmir. Bunlarda dəmir defisitli anemiya ola bilər. Bir də bunlar dediyimiz kimi fiziolojik olaraq qəbul edilmiş anemiya səbəblərdir. Bir də patolojik olaraq hansısa bir xəstəlikdən əmələ gələcək dəmir defisiti anemiya ola bilər. Burada nə ola bilər? Mədə bağırsaqla qaynaqlı hər hansı bir xəstəlik var, dəmirin sorulmasında, dəmirin əmilməsində problemə gətirib çıxara bilər bizdə. Bir də ən böyük səbəblərdən biri də hemoroid dediyimiz babasil. Qanama babasillər, hemoroidlərdə dəmir defisiti sürəkli dəmir itirdiyincə dəmir defisiti anemiyaya gətirib çıxara bilər bizdə. Yəni, burada dediyimiz kimi, dəmir defisiti anemiyanın hansı yaşda əmələ gəlməsi çox önəmlidir. Yəni, biri var, 25 yaşında gənc bir qadın gəlib bizə, dəmir defisiti anemiyan var deyir. Burada ek araşdırmaya gərək yoxdur, əgər başqa bir əlaməti yoxdursa. Çünki böyük ehtimal o menstruasiya qanamasından itiribdir. Yox, əgər 25 yaşında kişi xəstə gəlmişsə və yaxud da menopozda olmuş bir qadın xəstə gəlirsə və dəmir defisiti anemiyası varsa, mütləq şəkildə araşdırmağa gərək vardır. Qanaxma ihtimalından daha çox bəhs edir burada. Zeynəb xanım, salam. Aha, salam, doktor. Vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Buyurun, dinləyirik sizi. Doktor, elə mən sizin verilişə qulaq asırdım. Bu qan azlığından danışırdı sizdə. Mən də qan azlığından 2-3 ildir mübarizə aparıram, bütün həkimlərə getmişəm, analizlər vermişəm. Məndə dəmir əsas azdır, faizi demək olar azdır. Mən dərmanlar istifadə edirəm, yenidə. Demək olar, hər il mən sistemdə vurduram, o qana görə sistemlər var, ondan vurduram, dərman atıram. Evdə də qidama da fikir verirəm. Həkim məsələcən deyir, ciyər yiy, ciyər yiyirəm, ət yiyirəm də, onlar deyirəm. Deyim ki, məsələcən, elə həkim var deyir ki, dietadasan sən, ona görə düşür qanım. Deyirəm, yoxdur, mən yiyirəm. Amma yenə də qanım düşür. Sizin narahat edən şikayət, əlamət nədir? Aha, bax, həkim nə dedi, onların hamısı var məndə. Baş gicəllənmə, özümü halsız hiss edirəm, yatmaq istəyirəm. Bax, bütün həkimin dediyi bütün əlamətlər var məndə. Sualınız var mı? Amma yenə də heç bir çarə tapa bilmirəm. Öncəlikə geçmiş olsun. Yaş neçə idi? Yaşım 34-dür, 3 uşağım var. Tamam. Menstruasiya qanamaları çox mu olur, az mı olur? Aha, çox olur. Çox olur. Tamam. Yəni, burada öncəlik və məncə... Sualımız var mı başqa? Yox, başqa sualım yoxdur. Təşəkkür edirəm sualınıza görə. Allah şəfa versin, gəlin dinləyək. Yəni, burada menstruasiya qanamalarından sürəkli dəmir itirdiyinə görə artıq orada dəmiri nə qədər dəmir qəbul eləsə də bir tərəfdən qəbul edir, bir tərəfdən dəmiri itirir. Ona görə mütləq şəkildə öncəlikcə ginekologa, qadın doğum həkiminə başvurmalı, oradakı menstruasiya qanamalarını düzənə, nizama salmalıdır. Ondan sonra artıq istifadə edir dəmir preparatları ona fayda verəcək. Çünki indi istifadə edir dəmir itirir bir tərəfdən qəbul edərkən, digər tərəfdən isə menstruasiya qanamalarını dəmir itirir. Ona görə mütləq öncəlikcə adət qanamalarını, menstruasiya qanamalarını tənzimləmək lazımdır. Belə. Bu arada bu sualları biz dəfələrlə burada cavab vermişik. Həkim ginekolog studiyamızın qonağı olarkən nə zaman menstruasiya sikla bağlıdır o, yoxsa ümumiyyətlə qanaxmadırmı?
yəni müddətin uzanmağı? Biri o birisi ilə eyni vaxtda mı olur, yoxsa necə müqayisə etmək olar ki, bu menstruasyon sikildir, yoxsa qanaxmadır? Buna baxacağıq. Dəyərli xanımların çox özəlliklə hamiləlik dönəmində vitamin B12 kimi ən çox xanımlar bundan bəhs edirlər. Vitamin B12 defisitli anemiya və vitamin B12 qəbul edin, hamiləlik vaxtı vitamin B12 mütləq qəbul etmək lazımdır deyənlər də var. Bu nə dərəcədə realdır? Bu sualın cavabı süjetdən sonra gələcək, diqqət olaq. Bəli, mən kimin pişiyinə daş atdım ki, bugün bu vəziyyətdəyim deməmək üçün vaxtında həkimə müraciət etmək lazımdır, dəyərli tamaşaçılarımız. Bugün qan azlığından danışırıq. Qanaxma var, xəbəriniz yoxdur qan azlığından söhbət gedir, yoxsa altda yatan bir xəstəlik fonunda mı qan azlığından söhbət gedir, yoxsa damar daxili bir öz qan hüceyrələrimiz parçalanır, yoxsa qan yaranma mexanizmində bir probleminiz var? Nədir problem? Çox fərqlidir. Onun dəyərləndirdik və bugün bizim studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzindən dəvətli terapevt uzman doktor Zakir Quliyev söylədi. Çox növləri var və o növlərin hansı birindən əziyyət çəkiriksə, onu öyrənməmiz lazımdır ilk başdan. Çünki düzgün diaqnostika işin 50% deyil, işin əsas mahiyyətidir. Əgər biz şimal bölgəsindəki rayonların birinə gediriksə, canıb bölgəsində yola çıxmalı deyilik. Buradan başlayaq, doğru mu? Odur ki, sualımıza gələk. Vitamin B12-ni çox sevirik. Profilaktik olaraq xanımlar çox onu istifadə edirlər. Hamiləlik dönəmində profilaktik lazımdırmı? İşin digər tərəfində qorxduqları bir şey var. Vitamin B12 defisitli anemiya. Nədir? Yəni, B12 vitamini əslində bizim bütün hüceyrələrimiz üçün olmazsa olmaz vitaminlərdən biridir. Bizim üçün DNA-mızın, DNT-mizin əsas tərkib hissəsidir. Yəni, B12 vitamini azdırsa, DNT-mizdə bir problem olur və hüceyrələrin əmələ gəlməsində, parçalanmasında və yaxud da özün yenidən formalaşdırmasında problem ola bilər. Bu hüceyrələrdən biri də eritrositlər, yəni hemoqlobin dediyimiz hüceyrə qrupudur. Yəni, B12 vitamin azlığında daha çox bizim kimlərdə ola biləcəsi daha önəmlidir bu. Bir, vegetarian qidalananlarda. Çünki bizim B12 vitamin daha çox bu heyvan mənşəvi qidalarda, qırmızı ətdə olsun, balıqda olsun, bunlara daha çox olur. Vegetarian insanlar ət yemədiyi üçün onlarda mütəmadiyyən bu problemlər tez-tez bir rastlaşırıq. Bir də yaşlı insanlarda, onlarda isə daha çox problem malabsorpsiya, yəni absorpsiyanın problemindir. Yəni bu, bağırsaqlardan B12 vitaminin əmilməsində problem əmələ gəlir. Yaşı insanın daha çox buna istinadən baş verə bilər B12 vitamin azlığı. Bir də, əgər mədə bağırsaq problemlərimiz varsa, mədədə hər hansı bir qastrit, başqa bir bağırsaqlarda bir əmilməsində B12 vitamin sorulmasına əngəl törəcək bir problem varsa və yaxud da mədə kiçitmə əməliyyatları sonrası biz bunu tez-tez görürük, B12 vitamin azlığını. Bu zaman, dediyimiz kimi, əgər bu şikayətlər varsa və xəstədə də hər hansı B12 vitamin azlığı varsa, mütləq öncə səbəbi tapıb, sonra ona yönəlik müalicə eləmək daha yaxşıdır. Sizin sualınıza gəldiyinizdə hamilə qadınlarda profilaktik olaraq B12 vitamin istifadə eləməlidirmi? Xeyr, profilaktik olaraq B12 vitamin istifadəsinə ehtiyac yoxdur. Burada əgər B12 vitamin səviyyəsi yetəri düzeydədirsə, yetəri səviyyədədirsə, o zaman gərək yoxdur. Çünki susudur, onun da fazlası artıq ziyandır. Yəni, B12 vitamini də çox verərsək bədən üçün, onu başqa bir fəsadlarına gətirib çıxarda bilər. Ona görə, yəni, profilaktik olaraq B12 vitamin istifadəsi doğru bir şey deyil.
əlamətləri olaraq əlamətləri bəyəq sadalarımız əlamətlər ümumi əlamətlər daha çox o ön plandadır. Amma eyni zamanda B12 vitamin üçün spesifik əlamətlər nədir desəniz, bu xəstələrdə unutqanlıq, yaddaş pozuntumu, ətraflarda əzələlərdə ağrı, baş gicəllənmə. Əgər bu əlamətlər varsa xəstələrdə və digər dediyimiz sadalarımız anemiyanın ümumi əlamətlər varsa, o zaman mütləq həkimə baş vurmaq da fayda vardır. Bir tamaşaçımız belə bir sual ünvanlayıb. 71 yaşı var bu arada, yəqin ki dinləyirsiniz məni. Yasin bəy, səhv etmirəmsə. Bəli, Yasin bəy adında bir tamaşaçımızdır. 71 yaşı var, baxın, hepatit B problemi var, şəkərli diabet xəstəsidir, prostatla bağlı, yəqin ki orada adenomadan söhbət gedir. Varikoz damar xəstəliyi var aşağı ətraflarda, yəni... Buradan eyni zamanda anemiyası var və heç ortadan qalxmır, davamlı bir anemiyası var. Bu fonda, bax, bu sualı səsləndirəcəm. Xroniki xəstəliklər anemiyası. Baxın, saydığım xəstəliklərin demək olar ki, bir çox xroniki xəstəliklərdir və davamlı bir anemiyası var. Bunlardan biraz bəhs edək. Yəni, xronik xəstəlik anemiyası, tamaşaçımızın sualı üstündən getsək, yəni, burada onun anemiyası üçün hər türlü şərait var. Bir, nə ola bilər? Bu xəstədə diabet, şəkəri diabet var. Şəkəri diabet olan xəstələrdə mədələrdə problem yarana bilər, bağırsaqda problem yarana bilər. Buradan buna görə onların B12-dən sorulmasında, dəmirin sorulmasında problem yarana bilər. Eyni zamanda istifadə edir dərmanlar, metformin tərkibimizdən dərmanlarda biz mütəmadiyyən B12 vitaminə baxırıq. Onunla B12 vitamin azlıq əmələ gəlmiş ola bilər. Prostatında əgər hər hansı bir qanama falan olursa, bu da özü bir səbəb ola bilər. Ona görə deyən xronik xəstəlik anemiyası nədir? Altda yatan xəstəliyə bağlı olaraq anemiyanın əmələ gəlməsidir. Burada anemiyanın əmələ gəlməsi üçün bir çox faktor vardır. Bir, misal üçün, qaraciyərdən dəmir dediyimiz molekulun düzgün şəkildə istifadə oluna bilməməsi, bağırsaqlardan dəmirin B12 və yaxud da folat turşusunun əmilməsində problem olması, eyni zamanda əgər xəstə dediyiniz kimi bir yerə qan etkisi varsa ona səbəb ola bilər. Yəni, burada xronik xəstəlik anemiyası dediyimizdə mütləq altdakı xəstəlik müalicə olmadan anemiya heç vaxtı düzəlmir. Ona görə öncəlikli xəstəliyi, əsas xəstəliyi müalicə eləməkdə fayda vardır. Necə ki, biz kardiyoloqlara belə bir sual ünvanlanır ki, birisinə deyəndə səndə çox şiddətli səviyyədə belə deyək də, çox yüksək riskli kəlməsi biraz daha çox gec algılanır. Şiddətli deyəndə daha yaxşı bilirlər. Xolesterin səviyyəsi qanda çox yüksəkdir. Məsələn, minlərdə, minin üzərindədir və ya bir pasiyentimiz vardı, onda ümumiyyətlə cihazda elə bir rəqəm yox idi ki, maksimalını göstərsin. O yüzdən cihaz yazıq nə eləsin, bir ox işarəsi göstərmişdi yuxarı. Yəni, day, belə bir rəqəm kitabda yoxdur, o qədər yüksəkdir. Xatırlayıram, demək olar ki, elə hər gün yumurta ilə qidalanan bir yumurta pəhrizi adı altında hər gün yumurta ilə qidalanan birisi idi. O mənə sual vermişdi ki, qanımı mən dəyişdirsəm, qan köçürsəm, o zaman məndə bu problem dəyişik edərim. O cümlədə sizə də belə bir sual gəlib. Qan köçürmə ilə anemiya ortadan qalxarmı? Qan köçürmə ilə anemiya ortadan qalxarmı? Bir müddət, əgər dediniz ki, anemiyanın burada səbəbi önəmlidir. Əgər səbəbi tapılmadan qan köçürdək, tamam, köçürdək. O sizi bir ay, 10 gün, 15 gün yüksək səviyyədə tutacaq. Amma bir tərəfdən itki var. Niyə qan itirdik biz? Onu tapmadığımız müddətsə, siz mütəmadiyyən qan köçürdün, qan köçürdün, qan köçürdün, sıfır vur, sıfır, əqdə var, sıfır. Doğru, çox gözəl bənzətmə. Zamanımız nə qədər qaldı? Son bir dəqiqə ərzində mən inanıram ki, biz ancaq sizin tövsiyələrinizdən faydalana bilərik. Buyurun, tamaşaçılara tövsiyələrinizi işləyik. Yuxarıda dedim, bayaq vurguladığımız şikayətlər varsa xəstələrdə, mütləq şəkildə həkimlə başvursunlar, orada həkimin dedikləri tövsiyələrə əməl eləsinlər. Yəni, gecikdirmə olmasın. Yəni, hər bir xəstəlik əslində müalicə olunan bir xəstəlik kimi qəbul etsək, amma vaxtında müraciət hər zaman həyat qurtarır. Əlbəttə. Ona görə önəmlidir. Coğrafi bölgənin buna bir aidiyyəti varmı? Dağ bölgələrində yaşayan birisi, qırmızı yanaq insanlar var. Onlarda eritropoitin daha çox olduğuna görə dağ bölgəsində yaşayan insanlarda hemoqlobinin miqdarı biraz daha yüksək ola bilər. Polistemiya. Tam bunu niyə vurulamaq istədim? Çünki bu qədər çox önəmlidir qan dəyərlərini yoxlatmaq. Buna diqqət yetirəcəyik. B12
Belə studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzindən dəvətli uzman terapevt Zakir Quliyev idi. Biz qan azlığı ilə bağlı saatlarca danışa bilərik, amma əfsuslar olsun ki, məhdud zaman çərçivəsində maksimum nələri bacardıqsa o istiqamətləri verdik. Gerisi sizə bağlıdır. Müraciət edin Bakı Sağlamlıq Mərkəzinə və məsələ həm söhbətinizi seçin. Biz təqdim etdik. Təşəkkür edirəm, doktor. Minnətdar.